Dəyərli izləyicilərim, hamınızı salamlayıram və bugün sizinlə çox gözəl, ləzzətli bir xəmir hazırlayırıq. Xəmirdən isə bulka hazırlayacağıq. Həm gözümüz, həm mədəmiz doyacaq. Baxın, duz əlavə edirəm xəmirə, quru maya əlavə edirəm, üzərinə şəkər tozu əlavə edirəm, bir hissəsinin ortasına, bir hissəsinin qıralarına və yumurtanı əlavə edirəm. Fincanda isə isti südümüz var. Əlimizi yandırmayacaq qədər isti. İndi onu əlavə eləyə-eləyə, deməli, bu hovuzun içərisində yumurtanı, mayanı, şəkər tozunu və duzu qarışdırıram. Duz mütləq lazımdır. İnanmayın ki, quru maya işlədəndə duz əlavə olunmur. Duz mayanın açılmasına, yaxşı işləməsinə kömək eləyir. Eyni ilə şəkər kimi. Duzu həmişə bir çay qaşığına yarım çay qaşığı əlavə edirlər, şəkəri isə bir çay qaşığı quru mayaya bir xörək qaşığı əlavə edirlər. Bu ölçü dəyişilməzdir, demək olar ki, bütün ölçülərdə belə istifadə olunur. İndi qaşıqla başlayırıq, tən ortadan başlayaraq, yavaş-yavaş onu yığa-yığa xəmirimizi yoğurmağa. Nə vaxt ki, artıq qaşıqla qarışdırma çətin olur, keçirik, əllə yoğururuq. Artıq xəmirimizi yoğurmuşuq demək olar ki, lakin yağımız var idi masanın üstündə görmüşdünüz və xəmir də əlinizə hələ yapışır. Deməli, o hazır deyil. Yağdan götürürsünüz, biraz-biraz altına, üstünə əlavə edib xəmiri yoğurursunuz. Ölçüdə olan yağın hamısını demək olar ki, istifadə etmək olar. Siz isə zövqünüzə görə baxın, çox yağlı istəyirsiniz xəmirinizi və ya az yağlı. Mən bir azacıq, deməli, qoydum qalsın, altına, üstünə əlavə edirəm və qabımın indi qapağını örtüb qoyacağım masanın üstündə qalsın, xəmirin bir saat, deməli, mayalansın. Və ya sobanın içərisinə qoyuram, sobanı əlbəttə salmırıq, qoyuruq, qalır, orada mayalanır. Bu xəmirimizin bir özəlliyi var. Onu, deməli, mayalanmağa qoymamışdan əvvəl bir paketə qoyub soyuducuya da yerləşdirə bilərsiniz. Baxın, duz bu vaxtı kömək eləyir sizin, deməli, xəmirinizin mayalanmağına. Onu qoyursunuz soyuducuya, istəyirsiniz bugün, istəyirsiniz sabah, istəyirsiniz bir gün istifadə edə bilərsiniz. Lakin, deməli, bir azacıq boş yer buraxırsınız paketinizdə ki, o artmağa yer tapsın. Xəmirim mayalandı, mən onun havasını buraxdım, indi kündələri ayırıram və kündələrimin üstünə bir paket və ya streç çəkin ki, qurumasın, mən də çəkirəm və qoyuram bir qırağa, yavaş-yavaş başlayıram yaymağa, ürəyim istəyən formanı verməyə bizim bulkalarımıza. Mən çox sadə bir formadan istifadə edəcəm, onu belə uzun sov yayıram kündəmi, arasına bir azacıq yağ sürtürəm. Qorxmayın ki, siz onu basacaqsınız, naziləcək, yəni ki, lavaş kimi olacaq, heç bir fərqi yoxdur, xəmiriniz yenə də qalxacaq və bulkalarınız yup-yumuşaq, pambıq kimi olacaq. Bir azacıq qoz səpələdim, indi yumurlayacağım bunu. Bütün bunların, deməli, deməyimin, danışmağımın səbəbi var. Kommentariyalarda bəzi gəlinlərimiz, qızlarımız yazırlar ki, Şərqə xanım, biz də eləyirik, amma bizdə pambıq kimi yup-yumuşaq alınmır. Mən bunun səbəblərini sizə demək istəyirəm. Baxın, burada rulet kimi elədim, qoydum bir qırağa, indi o birini eləyirəm. Yəni ki, qorxmayın yayanda da, onu da yazırsınız ki, bəs onu yaysaq necə olacaq, o qalxmayacaq, qalxacaq. Nigaran qalmayın. Əsas birinci bir o türklərin bir sözü var, püf nöqtəsi. Onu ki, yoğurursunuz, sizə verilən ölçü var, onun ölçüsü. Görürsünüz ki, xəmir əlinizə yapışır, barmaqlarınızın arasında, ovcunuzda, əlinizdə, hər yerdə xəmir var. Qorxmayın, yoğurun, dayanmadan yoğurursunuz, un əlavə etmirsiniz. Heç bir şey əlavə etmirsiniz, yoğurursunuz, görürsünüz ki, yavaş-yavaş qabınızdan da, əlinizdən də qopmağa başladı. Amma yenə də biraz yapışma var, ondan qorxmursunuz, yağı sonradan əlavə edib yenə də yoğurursunuz. Və salam. Xəmiriniz toparlanacaq və daha çox yumuşaq, daha çox pambıq kimi olacaq bişəndə. Yəni, o yumuşaqlığı, deməli, onun içərisində olan, o yoğurularkən əmələ gələn maddədir, o verir. Yəni ki, yoğurmadan çox şey asılıdır. Daha sonra belə forma verib, hörük kimi hörürəm və bulkalarımı hazırlayıram və ya heç hörük hörməyib də hazırlaya bilərsiniz, daha sonra digər formasını da görəcəksiniz. Buradan sizin bir neçə sualınıza da cavab vermək istəyirəm. Kəsmik nədir?
Xama nədir? Hil nədir? Və bir neçə suallar var. Videoların altında zəhmət olmasa kommentarları oxuyun. Deməli, yumurladım, qoydum. İndi üzərinə yumurta anağı ilə sarısını bir yerdə çalmışam. Çəkirəm. Və ya yumurtanın sarısını südlə də qarışdırıb çəkə bilərsiniz. Xamayla da qarışdırıb çəkə bilərsiniz. Heç bir forması yox, fərqi yoxdur. Bu isə digər formadır. Bunun da üzünü yumurtalayırıq və 20 dəqiqə yer mayası qoyuruq alsın. Əlbəttə ki, çalışsın hava cərəyanı olan yerdə olmasın. Və ondan sonra 180 dərəcəlik sobada əvvəlcədən qızdırırsınız sobanı, oraya yerləşdirirsiniz və 25 bəzən 30 dəqiqəyə baxır nə ölçüdə de sizin bulkalarınız və ya piroqunuz göndəririk və bişiririk. İndi isə suallarınızın daha bir hissəsinə cavab vermək istəyirəm. Baxın, mən burada basacağım yumşaqlığını görəcəksiniz. Xama, smitan və ya əkşi krema. Türklər soruşur adətən. Əkşi kremadır xama. Kəsmik, Türkçe çökələk, bizim dilimizdə kəsmik, Rusça tvaroqdur. Qalanlarını isə videonun altında olan kommentariyalardan oxuyun. Orada həmişə açıqlama verirəm, əgər sual yazırlarsa. Siz oradan oxusanız çox şey öyrənərsiniz. Hətta videoda bəzi görürsünüz ki, məqamlar buraxılıb, sual verirlər, orada cavab verirəm. Oxuyun, görərsiniz ki, deməli, daha ətraflı məlumat almaq olur. Görürsünüz, pambıq kimi içi yupyumuşaq, şirini isə sizdən asılı olan bir bulkalarınız alınacaq. Siz də hazırlayın, nuşucanlıq da yiyin, balalarınızı məktəbə və ya səhər yeməyində yeməyə çox ləzzətli piroqlar, bulkalar hazırlaya bilərsiniz bu xəmirdən. Beləliklə daha bir videomuzun sonuna çatdıq. Hamınızın ruzu bərəkəti bol, canı sağlam, üzü gülər olsun. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşənə qədər xudahafiz.